Salam hörmətli YouTube izləyiciləri, biz Azərbaycanın ilk video bloqeri, proqramçı video bloqeri olaraq sizə bu günlərim N71.0, yəni Note 2-nin iki cür format olunmasını, yəni hard reset, ingiliscə deyək, hard reset olunmasını göstərəcəyik və ondan sonra da Play Market açılmasını, necə açılır, onu da göstərəcəyik sizə. Demək belə. Birinci formata başlamaq üçün telefon əgər açılırsa ayarlardan ümumi sonra hesablara girir. Hesab. Azərbaycan dilinə qoyaq. O bir dəqiqə telefonu dilinə Azərbaycan dilinə qoyaq ki, təmiz Azərbaycan dilində olduğu üçün hamısının nə səbəb lazımdır elə göstərək. Və bunun üçün giririk ayarlara, telefon menüsündən giririk ayarlara. Ayarlardan keçirik hesablara. Oradan sonra rezerv və sıfırlama bölməsinə keçirik. Orada fabrika ayarlarını sıfırla. Sonra telefonu sıfırla veririk. Hər şey sil, yəni bu ardıcıllıqla belə də gedib gözləyirik. Telefon sönüb, yenidən açılır və sıfırlama əməliyyatı yerinə yetirir. Telefon bu prosesi özü yerinə yetirir. Onun üçün biraz gözləmək lazımdır. Sıfırlama əməliyyatı bitdikdən sonra telefon yenidən açılır. Və telefon açıldıqdan sonra telefon yəni fabrika ayarlarındadır, yəni zavod vəziyyətinə geri dönmüş olacaqdır. Bu proses bir də uzun çəkdiyinə görə bunlar yəni bunu gözləmək lazımdır. Videonu kəsmirik ki, yəni prosesin tam nə tərk etdiyini öz gözlərinizdən görəsiniz. Biraz gözləyə. Demək telefonumuz açıldı. Burada biz dil seçirik. Yəni istədiyimiz dil yəni seçə bilirik. Telefonun içində olan dillərdən sözsüz ki. Gələcək videolarımızda dillər də necə yazılır onu da göstərəcəyik. Amma indiki mövzumuz o deyil. Ona görə də növbəti mərhələləri keçərək yəni növbə sonra veririk. Burada bizdən Play Market istəyir, bunu keçə bilərik, daha sonra da yerinə yetirəcəyik və yenə də gələn digər menüları da hamısına növbəti deyərik və burada telefona ad da yaza bilərik, keçə də bilərik, yəni fərqi yoxdur, öz standart vəziyyətdə buna ad verəcək telefon özü, yəni sonra hər kəsin seçiminə görədir sonradan. Bu da Google account, Samsung accountdur. Dropbox-dur, bunlar yəni önəmli bir şeylər deyil. Kimsə istifadə edə bilər deyənməri, amma hal-hazırda bizə telefonun açılması lazımdır. Olmuyoruz. İkinci mərhələ. Bu, iki knopka vasitəsilə, yəni daha doğrusu üç knopka vasitəsilə bunu format eləmək yolu var. Bunun üçün telefonu söndürürük. Yəni home düyməsi ilə, yəni o menyudan çıxış düyməsi, kod verən, yəni volume plus və power, yəni səs verən, kod verən knopkası və açılış knopkası eyni vaxtda basırıq. Telefon açıldıqdan sonra açılma knopkasını buraxırıq. Gözləyirik. Və telefon
fabrika ayarlanır. Yəni hard reset menyusuna düşür. Bundan sonra burada demək düşürük aşağıda wipe data factory reset bölməsini üstünə gəlirik. Sonra da seçim üçün power-i basırıq. Gəlirik orada yes var. Yes yazısının üzərinə düşüb yenə bir dəfə power-i basırıq və gözləyirik. Proses bitdikdən sonra reboot system now, yəni yenidən başlat düyməsinin üstünə, yazının üstünə gəlib və power düyməsini basırıq. Bu da ikinci bir variant. Bu variant ən çox əgər telefon açılmırsa, menüyə girmək mümkün deyilsə, bu vaxt istifadə olunur. Yenidən gözləyirik, düzdür, proses bir qədər çəkir, bayaqki qədər də, amma yəni gözləyək ki, proses necə gedir, tam öz gözündən görəsiz. Əgər bu videoda olan, yəni olmayan başqa bir şey çıxarsa, yəni burada demək nəsə düz getməyib. Onun üçün bizə yazıb müraciət edə bilərsiniz. Deyək ki, yəni Samsung telefonların demək olar ki, əksəriyyəti belə yəni iki variantın ikisi işləyir bu telefonlarda, yəni factory reset, yəni format vəziyyəti ikisində də eynidir. Ancaq yəni bəzi modelləri yazarkən biraz ehtiyatlı olmaq lazımdır. Çünki onlarda başqa bir problemlər də çıxır. Onlar barədə gələcək videolarımızda danışacağıq. Hə, indi telefon açıldı. Buradan yenə bayaq göstərdiyimiz kimi dili seçirik. Növbəti verərək ekranın açılana qədər yəni seçimləri yəni özünüz uyğun seçə bilərsiniz. Əsas bizə bu dəqiqə telefonun açılması lazımdır ki, biz ekranı görək. Gördüm ki, telefon özü ad verdi. Yəni yazmağa ehtiyac yoxdur. Telefon açıldı. Bundan sonra bizə öyrətmək şeyləri gəlir. Yəni telefonla necə istifadə eləmək, çünki təzə aldığımız kimi telefon fikirləşir. O yüzden bizə bunları göstərir. Telefon gördüyümüz kimi hazırdır. Sizə söz verdiyimiz kimi yeni Play Market aparatı açılmadı göstərəcəyik sizə. Onu da göstərərik. Tabii telefon alsam. Hə, demək, birinci Play Market açmaq üçün ayarlardan Wi-Fi-ya qoşuluruq və yaxud indi Wi-Fi yoxsa telefonu öz megabayt ilə də eləmək olar onu. Amma yəni hal-hazırda bizim vəziyyətimizdə bu Wi-Fi-dir, yəni ona görə qoşuluruq. Hazır ver. Müəyyən təhlükə səbəbindən saxladıq videonu, çünki orada Wi-Fi-nin parıldadı var. Nəysə, indi sonra çıxırıq təzədən yeni əsas menüya. Wi-Fi-ya qoşulduq, girdik Play Market-ə. Burada bizdən soruşur ki, yəni hazır olan maili girək, yoxsa təzəsini yaradaq. Bizim variantımızda bu təzəsini yaratmaqdır, ona görə New seçirik. Burada bizdən ad familiya soruşur, yəni ad soyad soruşur. Onu qeyd edirik. Yəni hər kəsin özünə məxsus ad soyadı var. Yəni ona görə... biz burada yəni göstəriş üçün Samsung yazılıyıq. Yəni Samsung Market adı ilə qeydiyyatdan keçəcəyik. Sadəcə bu göstəriş üçündür. Bu format olandan sonra belə bir menü soruşur. Yəni o nə gəlsə təsdiq cavab verin. Burada e-mail seçirik. Yəni login deyək də. E-mail login ad seçirik. Burada bizə deyir ki, yəni bu variant var o ki. Ona görə də bizə başqa bir şey yazmağı təklif eləyir. Burada yəni əgər düz seçmişiksə, burada növbəti parol bölməsi açılır. Burada parol yazırıq. Sözsüz ki, bu nümayiş üçündür. Yəni hər kəs öz istədiyi parolu seçə bilər. Sonra burada deyir, əgər nömrəyə bağlamaq, yəni Google hesabı qorumaq məqsədi nömrəyə bağlamaq deyir. Bizə bu ehtiyac deyil, bunu daha sonra eləyir, yəni not now veririk.
Burada seçimlər gəlir, onları götürə də bilərsiniz. Yəni məlumatları Google accounta bağlamaq deyil, bu da bizə önəmli deyil, amma yəni siz özünüz üçün qeydiyyatdan keçəndə bunu eləyə bilərsiniz. Daha sonra müqavilənin şərtlərini qəbul etmək deyil, yəni biz qəbul edirik, söz ki, onu qəbul eləməliyik. Onu gözləyirik. Burada əgər bizim yəni avtomatik açılmadığını, yəni robot olmadığımızı yoxlamaq üçün Google şirkəti belə bir təhlükəsiz sistemi tətbiq eləyir. Orada olan yazını yazırıq və sonra gözləyirik. Yəni, burada yazır ki, məlumatların yaddaşa yazılması, yəni account save. Burada bizdən plastik kart istəyir, yəqin ki, varınızsa yazarsınız, yəni amma önəmli deyil. Not now deyib keçə də bilərik bunu. Və bundan sonra artıq Play Market hazırdır. Demək olar ki, sadəcə bu müəyyən vaxt çəkir, o internet sürətindən və telefonun parametrindən asılı olaraq müəyyən bir vaxtdan sonra bu aktiv olacaq. Gözləyirik. Və salam, bizim Play Marketimiz hazırdır. Burada? Burada Play Market'in yeni versiyası olduğu üçün bizdən onu qəbul etməyimizi tələb eləyir. Və salam, Play Market'imiz hazırdır. İstədiyimiz proqramları, yəni Play Market'də olan proqramları yaza bilərik. Yəni, misal üçün buradan istənilən proqramları seçə bilərik. Sağ olun, diqqətinizə görə minnətdarıq. Hesabımıza abunə olun, Google səhifəmizə gələcək videoların davamı üçün. Bu bizim üçün çox önəmlidir. Minnətdarıq, təşəkkür edirik.